Xəzər xəbərə baxırsınız, bütün ölkə üzrə icbari tibbi sığorta tətbiq ediləcək. Lakin onun mərhələli yaxud bir dəfəlik tətbiq olunması hələ dəqiqləşməyib. Bunu Başnazirin müavini Əli Əhmədov deyib. O, ölkəyə saxta dərman vasitələrinin gətirilməsinin qarşısını almaq üçün qurulan sistemdən də danışıb. Ölkəyə saxta dərman vasitələrinin gətirilməsinin qarşısını almaq üçün işçi qrupu yaradılıb. Bu barədə Baş nazirin müavini Əli Əhmədov məlumat verib. O deyib ki, Nazirlər Kabinetində onun təşəbbüsü və rəhbərliyi ilə toplantı keçirilib. Toplantıda digər aidiyyatı qurumların nümayəndələri də iştirak ediblər. Ölkəyə saxta dərman gətirilməsinin qarşısını alınması üçün ciddi araşdırmalar aparılıb. İşçi qrupu artıq fəaliyyətə başlayıb və saxta dərmanların ölkəyə gətirilməsinin qarşısını almaq üçün təhlillər aparılır. Pilot layihəsi ilə bir növ mərhələdir. İndi bu saat biz ciddi şəkildə bunu bir dəfəyə mi yaxud bir neçə mərhələ vasitəsilə həyata keçirmək üzərində düşünürük. Güman edirəm ki, hər iki variant məqbul sayıla bilər, amma biz çalışacağıq ki, səhvə yol vermədən və daha səmərəli şəkildə çox qısa bir illər ərzində Azərbaycanda tibbi sığorta həyata keçilsin. Baş nazirin müavini icbari tibbi sığortanın bütün ölkədə tətbiqi məsələsinə də münasibət bildirib və deyib ki, Yevlax, Mingəçevir və Ağsunun timsalında bu sistemin uğurlu olması qənaətinə gəlinib. Yaxın illərdə isə bu sistem bütün ölkə miqyasında həyata keçiriləcək. Əli Əhmədov qeyd edib ki, icbari tibbi sığortanın hər bir rayonda həyata keçirilməsi üçün lazımi baza yaradılır. Payızda Milli Məclisdə icbari tibbi sığorta ilə bağlı yeni qanunlar və qanunlara dəyişikliklər təklifi təqdim ediləcək. Biz çalışacağıq ki, müvafiq qurumlar, bütün əlaqədar qurumlar cəlb olunmaqla belə bir sistem yaradılsın ki, saxta dərmanların Azərbaycana gətirilməsinin qarşısı alınsın. Əlbəttə, saxta dərman problemi ümumiyyətlə bütün dünyanı düşündürən, müxtəlif ölkələri, hər bir ölkəni düşündürən problemdir. Hələlik elə bir ölkənin adını mən çəkə bilmərəm ki, oradan saxta dərman problemi bir dəfəlik həll olunsun. Amma biz çalışacağıq ki, bu ciddi şəkildə aşağıya salınsın və insanlarımız bundan əziyyət çəkməsinlər. Əli Əhmədov icbari tibbi sığortanın pilot olaraq tətbiq olunduğu rayonlarda müsbət nəticələrin əldə edildiyini vurğulayıb.